Hörmətli xanımlar və bəylər, əziz elçi bəy sevərlər, bu gün bizim üçün gözəl bir gündür. Bəli, bir daha təkrarlayaq, Azərbaycan tarixinin iki böyük şəxsiyyəti var ki, böyük Məhəmməd Əmin Rəsulzadə və böyük Əbülfəz elçi bəy. Onların dünyaya gəldiyi gün bu ölkədə yüz minlərlə, milyonlarla insan üçün çox gözəl gündür. Demək olar ki, qeyri-rəsmi bayramdır. Və bu gündə çoxlu sayda soydaşlarımız qəlblərinin hökmü ilə gəliblər doğum günündə böyük liderimizi, Əbülfəz Elçi bəyi anmağa. Onu yad etməyə gəliblər. Hər il belə olur. Nədir Azərbaycanlıların Əbülfəz Elçi bəy sevgisinin sirri? Necə olur ki, sağlığında da, dünyasını dəyişəndən sonra da hər zaman şərə, böhtana məruz qalan bu insanı xalqımız bu qədər çox sevir? Heç bir göstəriş, İnzibati resurs olmadan insanlar özünə borc bilir ki, gəlib bu böyük şəxsiyyətə öz hörmətini izhar etsin. Nədir bunun sirri? İlk növbədə Azərbaycan xalqının qədirbilənliyidir. Azərbaycan xalqı yaxşı bilir ki, nə qədər şər deyilir deyilsin, Əbülfəz Elçi bəy, hətta Sovet dövründə belə insanlar milli kimliyini qorxusundan gizlətmək məcburiyyətində qaldığı dövrlərdə belə Azərbaycanlıların haqq və hüquqları uğrunda mübarizə aparırdı. Sovet məhbəsində zülüm çəkirdi və hətta o zaman Sovet İttifaqı dünyanın iki super dövlətindən biri olanda uzaq görənliklə deyirdi ki, bu quruluş dağılacaq, Azərbaycan müstəqil olacaq. İndi soydaşları minnətdarlıqla anırlar bu böyük şəxsiyyəti ki, hətta o zamanda Azərbaycan amalından vaz keçməyib. Əbülfəz Elçi bəy sonradan Azərbaycanın dövlət müstəqilliyinin bərpasına nail olmuş milli azadlıq hərəkatının şəriksiz lideri olub. Onun təşkilatı forması olan xalq cəbhəsinin sədri olub və məhz onun liderliyi etdiyi mübarizə 70 ildən sonra Azərbaycanın yenidən dövlət müstəqilliyini bərpasına gətirib çıxarıb. Budur Azərbaycan xalqının qədirbilənliyi və buna görə də Azərbaycan xalqı onu minnətdarlıqla anır. Əbülfəz Elçi bəy 30 illik müstəqillik dövrünün yeganə, çox təəssüf ki, xalq tərəfindən seçilmiş prezidentidir. Bu xalqın qarşısına çıxıb, buyurun, səsinizi verin, versəniz prezidentinizəm, verməsəniz iradənizə saygı duyuram deyəcək bir şəxsiyyətdir. Və Azərbaycanlılar ona görə də onu qiymətləndirir. Əbülfəz Elçi bəy təkcə Milli Azadlıq Hərəkatının lideri olmayıb. Bu bizim şansımızdır ki, Azərbaycanın milli azadlıq hərəkatı heç də hər yerdə belə olmur. Həm də böyük demokratik hərəkat olub. Əbülfəz Elçi bəy bu ölkənin həm də ən böyük demokratı olub və Azərbaycan xalqı ona görə onu hörmətlə yad eləyir. Əbülfəz Elçi bəy Azərbaycan xalqının uzun illər ərzində qəlbində gəzdirdiyi gözü tox, əli təmiz, hakimiyyət hərisi olmayan, yerlibaz, qohumbaz olmayan, xalqın sərvətlərinə əyri baxmayan prezident, dövlət başçısı obrazını gerçəkləşdirib.
Ona göre bu halk Əbülfəzl Elçibəyi sevir. O arzuları reallığa çevirə bildiği için Əbülfəzl Elçibəyə yüksək qiymət verir. Əbülfəzl Elçibəy təkcə öz böyük xidmətləri ilə yox, həm də yaratdığı məktəblə yaddaşlarda qalıb. O, yüz minlərlə Azərbaycanlıya vətəni və milləti təmənnasız sevməyi öyrədib. Və Əbülfəzl Elçibəyə olan saygı, hörmət, sevgi həm də bu barədə danışılmasa da müəyyən mənada bir protest, etiraz da daşıyır öz içində. Uzun illərdir ki, Azərbaycanda avtoritarizm yaradanlar, ailə hakimiyyəti quranlar, zora, qarşısında zorun əylənlər, saxtakarlığa itaət eləyənlər, Azərbaycan insanına inanmayanlar Əbülfəzl Elçibəyi və Böyük Rəsulzadəni alternativ olaraq onların qarşısına qoyur. Onlara bu yoluna mesaj verir ki, sizin bu saxta təbliğatlarınıza inanmırıq. Biz inanmırıq ki, Azərbaycanlılar demokratiyaya hazır deyil. Siz bu milləti şərliyirsiniz. Biz inanmırıq ki, siz iddia edirsiniz ki, Azərbaycanlıların az qala qanında, əmdiyi süddədi cüya rüşvət, korrupsiya, yalan deyirsiniz. Gözümüzün qabağında biz bir prezident gördük. Ali kürsüdə əyləşdi. Hansı şəkildə gəlmişdisə iqtidara, o şəkildə də getdi. Xalqın bir manatına kəc baxmadı. Ona görə də Azərbaycanlılar Əbülfəzl Elçibəyə saygı ilə həm də əslində aparılan bu total təbliğata, bu hakimiyyət hərisliyinə, bu saxtakarlığa, bu zorbalığa etiraz eləmiş olurlar. Və Əbülfəzl Elçibəyə münasibət, Rəsulzadəyə münasibət, Azərbaycandakı həm də siyasi qüvvələr nisbətini müəyyənləşdirir. Bir anlıq düşünün, əgər bu millət Rəsulzadəni, Əbülfəzl Elçibəyi bu qədər sevirsə, buna ki, heç kimin şübhəsi yoxdur. Necə ola bilər ki, o 30 illik bir ailə hakimiyyətində sevsin? Ola bilər mi? Olmaz. Necə ola bilər ki, Rəsulzadəni, Əbülfəzl Elçibəyi sevən bir xalq haqqının, hüququnun əlindən alınmasından məmnun olsun? Ola bilməz. Necə ola bilər ki, bu böyük demokratları sevən, örnək görən bir xalq hər 3-5 ildən bir seçki haqqının əlindən alınmasından məmnun olsun? Saxta seçkilərdən məmnun olsun? Aparılan təbliğatla barışsın ki, yox, biz millət olaraq yetkin deyilik, biz seçki keçirdə bilmərik. Bu ölkədə yalnız kimi hara seçməyi bir adam bilir. Xalq bununla razılaşmaz. Ona görə də bunu da etiraf eləməliyik. Əbülfəzl Elçibəyə, Rəsulzadəyə münasibət həm də demokratiyaya münasibətdir, istiqlala münasibətdir, hüquqi dövlətə münasibətdir, cümhuriyyətə, respublikaya, hüquq və azadlıqlara münasibətdir. Rəsulzadə Elçibəy yolunda olan xalq heç şübhəsiz ki, cümhuriyyətdən yanadır, azadlıqdan yanadır. Çox təəssüf, hələ də Əbülfəzl Elçibəyi hakimiyyətdən devirmiş qüvvə iqtidardadır. Biz xalq olaraq, millət olaraq hələ də bacarmamışıq ki, Azərbaycan xalqının zəbt edilmiş hakimiyyətini özünə qaytaraq. Amma təsəllimiz var. Təsəllimiz var ki, bəydən sonra da biz bu yolda büdrəmədik, yıxılmadıq, təzyiqlərdən qorxmadıq, qurbanlar verdik, fədakarlıqlar elədik. Amma Azərbaycanın tam olaraq bir diktaturaya əsir düşməsinə imkan vermədik. Bu ölkənin xalqını, əzilənlərini müdafiəsiz qoymadıq. Bu ölkədə vətəndaşların siyasi mövqeyindən, cinsindən, sosial mənşəyindən, dini baxışlarından asılı olmayaraq hər cür fərqliliklərin hamısını qoruduq, hamısına qucaq açdıq. Demokratiya üçün olmazsa olmaz mübarizəsi vermişik və bugün feilən, eybi yox, təsəlli tapsınlar özlərinə ki, xeyli uzun müddətə davam etdirə biliblər avtoritarizmi, ailə hakimiyyətini. Amma biz ona nail olmuşuq ki, bugün qəlblərin seçimi Rəsulzadə Elçibəy yoludur. Bugün qəlblərin, ictimai rəyin seçimi demokratiyadır.
cumhuriyyətdir. Və mən sonda onu vurgulamaq istəyirəm ki, biz Əbülfəz Elçibəyə heç zaman bir partiya çərçivəsindən baxmamışıq. Bilirsiniz ki, Əbülfəz Elçibəy Xalq Cəbhəsi Hərəkatının sonra da AXCP-nin sədri olub. Amma biz ona həmişə ümummilli baxmışıq. Qoy o bütövlükdə millətin olsun. Biz partiya mənafeyindən ona yanaşmamışıq. Amma söhbət məsuliyyətdən gələndə partiya məsuliyyətimizi unutmamışıq. Bəli, Əbülfəz Elçibəyin ruhu qarşısında bir borcumuz var. O, bu xalqa və ilk növbədə sizlərə, cəbhəçilərə inanaraq çox iddialı bir vəd verib bu millətə. Deyib ki, Azərbaycana istiqlalı biz gətirmişik. Azərbaycana demokratiyanı da biz gətirəcəyik. Bugün sizin demokratiya, azadlıqdan, cumhuriyyətdən yana olan millətimizin iradəsinə güvənərək deyirəm. Bəy, əmin ol ki, mütləq o gün gələcək, mütləq Azərbaycanda demokratiya bərqərar olacaq. Bu bizim hamımız üçün olmazsa olmazdır. Bir gün gələcəyik bura və hesabatımızı verəcəyik. Bəli, bütün şərqin, müsəlman dünyasının İlk cumhuriyyətinə demokratiya yaraşır, azadlıq yaraşır və biz xalqımızın birgə səyləri ilə mütləq ona nail olacaq və ona rahat ruhu rahatlanacaq. Allah rəhmət eləsin. Baxın, çəkin. Kim düşəcək, düşəcək. Bura baxın, çəkin. Thank you.